Aha, bu dəfə deyəsən Elman bəy hamıdan əvvəl qoşuldu. Bayaqdan mən Elman bəy heç də qoşa bilmirəm. İlahi, nə gözəl, nə gözəl oldu. O, eşq olsun Elman bəy, eşq olsun. Aha, hər üçünüzü mən salamlayıram. Xoş gördük, Pənah bəy, Tural bəy. Zəhmət olmasa mikrofonları açın. Və icazənizlə Pənah bəy, aramızda mən bilən yaşca ən böyük Elman bəydir da. Ya, Pənah bəydir. Səs gəlir mi ümumiyyətlə? Səs gəlir, gəlir, gözəl gəlir sizin səsiniz. Onda gəlin belə eləyək, uzaqdan bir baxışı sözə əvvə verək Elman bəyə. Çünki dünən mən Elman bəyin bir çıxışını gördüm, məhz polislərlə bağlı. Polislərə gözəl bir müraciət var, onu bəyəndim, paylaşdım. İki görünürəm, o sizə də elədi yoxsa? Pənah bəy, sözü verək Elman bəyə. Hər halda bir şey biləsiniz, diqqətlə bana qulaq asın. Efirdə bir problem olsa, mən deyəcəyim onu, siz narahat olmayın. Siz oturun, sözünüzü deyin. Problemi mən çatdıracaqam, heç bir problem yoxdur, görüntünüz əla, səsiniz əladır. Sadəcə başınızın üstündə yerində az yer qalıb, problem deyilə o da. Elman bəy, buyurun, Avropada nə gördünüz? Hər vaxtın seyir olsun, əziz Azərfridom tamaşaçıları. Hər vaxtın seyir olsun, Qurban bəy, Pənah bəy və Tural bəy. Əlbəttə sizi sevgi ilə, saygı ilə salamlayıram. Pənah bəylə biz bir ildə və bir ayda doğulmuşuq. Həm ikimiz də Xoruz ilindən və Şirbürcüyük. Ay maşallah. Və Pənah bəylə gəncliyində mən çox görərdim. O vaxtı, o xalq hərəkatı vaxtı, yəni 90-cı ilə kimi. Nəcə, o, yəni yaşımızda məncə Pənah bəylə bir neçə gün böyükdür məndən. Ona görə bəlkə Pənah bəylə çıxış eləsin. Buyurun, Pənah bəylə. Könüllüdür. Elman bəy sözü verirsə ki, 19 oktyabrda polisin davranışları, əvvəla polis özünü necə aparmalıdır, bugünkü mövzumuzun suallarını deyib xalqımız bilsin. Necə aparmalıdır və necə apardı? Xalq, yəni kütlə, miting iştirak, özləri necə aparmalıdırlar, necə apardılar? Rejimin qərarı, münasibətləri və buradan çıxan nəticələr. Dünyanın baxışı o başqa şeylərdir. Buyurun, Pənah bəy. Mən hörmətli dinləyiciləri də, iştirakçıları da salamlayıram. Mən 19-u saat 20 ya 25 dəqiqə 4-də işləmiş Mirzəfə Dəlaxındov adına kitabxanın arxasında mahnı teatrindən üzbəyüz və opera teatrının qarşısında bir 7 nəfərlik mülki geyimli polis tərəfindən, ona görə polis deyirəm ki, o təcridxaniyə aparanda onlar özlərini təqdim edədilər, vəsiqələrini də göstərdilər. Bizə yaxınlaşıbdır, bir yerdə olmuşuq, əvvəz Zeynallı, mən, Əhəd bəy, Səbq Qəmbərin keçmiş köməkçisi və bir də bir başqa bir şəxs olubdur və mənə yaxınlaşıblar və mənə deyiblər, biz polislənik, sizi aparmışsınız, bizlə getməlisiniz. Mən bir izahat almaq istədim və məlum oldu ki, yəni qəti şəkildə bunlar bilirlər ki, onlarla gedək. Məni bir minik avtomobillə əyləşdirdilər. Mənlə birlikdə də 4 nəfər polis, yəni biri sürücü olmaqla apardılar təbayil polislərinə, təcridxaniyə. Mən artıq ora gələndə orada bir 50-yə yaxın saxlanılmış insan vardı təcridxanada. Səbailə? Səbail polislərəsində. Çünki o ərazi, biz saxlandığımız ərazi Səbail ərazisidir, operanın qabağı. Asterin yanındadır polislərəsi. Və demək, qeyd aldılar o prosesual qaydalara. Ümumiyyətlə, şəxsən mənə qarşı bir əsasən prosesual qaydalara demək, əməl olundu. Bir məsələ ilə ki, o saxlanma əlbəttə ki, qanunsuz idi, heç bir buna səbəb yox idi və ümumiyyətlə istənilən vətəndaşı şəhərin istənilən yerində xüsusi bir izahat vermədən heç bir niyə görə həbs saxlanmışsınız, niyə görə bizlə getməlisiniz barədə izahat vermədən əlbəttə aparılmasının özünü mən qanunsuz hesab edirəm. Amma prinsipcən ora aparıldı və sonra 80 nəfərə yaxınlaşdı, 6-ya 7 qadın və 73 siyahı üzrə kişi saxlanılmışdı və biz təxminən orada 7 saat qaldıq. Mənim üçün əlbəttə bir xoş
xoş olmayan cəhət ondan ibarət idi ki, deməli o gün mənim demək çox özür istəyirəm, yəni evliliyimin 40 ili idi, 19 oktyabr 89-cu ildə mənim toyum olmuşdu. Evdə də toplanmışdılar və evdə gəlir zarafat deyiblər, bəyə oğurlayıblar. Üç gün yani sizdən qabaqda mənim toyum oldu. Bana bəyə onu bilərsiniz. 16 oktyabrda da mən evlənmişim. Deyirsən, oktyabr da yaxşaydı. Bu neydi? Burada elək. Pənab bəy, nə olub sizə? Nə baş verib ki? Nəsə elektriklə bağlı problem baş vermişdi. Düzəldi mi? Mənim nə xarab olmuşdu ki düzəldi? Hər şey əladır. Nəysə burada batarya azalmışdı. Və mən təxminən 7 saatə yaxın. Demək, orada sonra məlum oldu ki, əvvəl Zeynalın jurnalist olduğuna görə saxlasalar da bir saat gətirməyiblər idarəyə. Adını çəkdim, digər o iki nəfəri də gətirmişdilər. Saat təxminən 9-10 radələrində müstəntiklər, təhqiqatçılar yox. Müstəntiq, çünki orada müstəntiq otağında idi və özündə təqdim elədi, bir mayor rütbəsində olan müstəntiq idi. İzahat aldı, mən izahat verməkdən və suallara cavab verməkdən imtina elədim, bunu yazılı şəkildə də orada bildirdim. Və demək, təxminən bir 10 radələrində, 11-ə işləmiş də oradan bizi demək, azad elədilər və o vaxta qədər, yəni mən nə baş vermişdi, hansı hərəkətlər edilmişdi, yalnız təcridxanada olanların sözlərindən bilirdim. Onların da bir xeyrisi, Qurban bəy, mitingdən əvvəl, saat 3-dən qabaq həbs olunmuş və ya saxlanılmış şəxslər bəzilərini evlərindən götürmüşdülər, təxminən 6-7 nəfəri. Evlərindən? Bəli, bəli, bəli. Evlərindən evə girib, hətta bəzilərinə pəncərədən girib, onların dediklərinə görə götürmüşdülər və bir çoxlarını ümumiyyətlə saat 3-ə qədər, indi ola bilsin ki, hansısa siyahı var polisdə və digər təhlükəsizlik orqanlarında həbs eləmişdilər. Bir, yəni konkret olaraq o hadisələrin sonraki mən gördüm bu videolarda, müxtəlif materiallarda, bu video materiallarda episentrində olmuş çox az bir şəxs ora gəlmişdi. Əsas o adamların təxminən 200-ə yaxını, mən dəqiq bilmirəm, Nəsimi polis idarəsində məlum oldu ki, aparılmış, bəzilərini Xətai polis idarəsində aparılmış o təcridxanalara. Üzr istəyirəm, siz də sadəcə saxlanmışdılar, siz meydana yaxınlaşa bildiniz? Bilirsiniz, bu biz elə Əvəz bəylə birlikdə bu 5 mərtəbənin yanından saray imamətinə, bu Heydər Əliyev adına saray ki var, keçmiş Respublika sarayı, ondan da əvvəl Lenin sarayı, o istiqamətdədir bilirsiniz yol. Məlum oldu ki, biz yaxınlaşanda orada təxminən 3 olmuşdu, artıq 4-də keçmişdi vaxt. Bütün o küçələr kəsilmişdi polis kardonları ilə və biz bu ağır cinayətlərlə bağlı bu məhkəmə idarəsi ki var, ora döndük, oradan Tarqovya çıxıb Mahalı Teatrı tərəfə getdik, təxminən Mahalı. Üzr istəyirəm, bir istəyirəm, soruşdum, bir daha deyim, sual yazın, özünüzdə yaddan çıxmasın. Məsələn, sizi hələ meydana xeyli qalmış götürürlər, Əvəz Zeynalinin jurnalistindən, kimlərisə evindən girib pəncərədən götürürlər. Əli Kərimi nə yaxşı o formada əvvəldən götürürlər ki, sakit olsun. Bu bir sualdır. Yazın özünüzdə, sonra bu müzakirə edəcək ikincisə də. Davam edin. Mən sözün doğrusu bilirsiniz, sizdən də söhbətimiz olub. Bugünkü verilişə çıxmağımın da əsas səbəbi sizin dünən Yostrav edinci Azərə Freedom'da demək verilişinizdir, konkret sizin özünüzün, yəni dediklərinizdir. Yəqin ki, o məsələyə imkan olacaq ki... Təbii, təbii, söhbətimiz ikinci sezon əsr olunacaq. Çünki mən indi sizə dedim, o adını çəkdiyiniz Xural televiziyasındakı verilişdə də düzdür, Azərə Freedom'un və şəxsində sizin adınızı çəkmədim, amma qınadım ki, bəzi internet televiziyalarında bu hadisə şərhlər verilib, bu şərhlər %100 elə biraz da artıq hakimiyyətin izahları ilə demək üst-üstə düşür və bu həqiqətə uyğun deyil əvvəla. İkinci də belə bir mövqeyinin belə bir məqamda ortalığa qoyulması yalnız həqiqət olsa... Onu gələrik müzakirəyə, onu müzakirəcəyik. Əsas o səbəbidir. İndi siz sual verdiniz, mən ona görə izah edirəm və prinsipcə məlum oldu ki, sonra materiallarla tanış olduqdan sonra bir növ bu zorakılığı və güc tətbiqi ünvanlı olub. Yəni bəzilərinə həqiqətən biz müşahidə elədik ki, aşırı güc tətbiq olunub. Niyə görə aşırı güc deyirəm? İndi bu, əlbəttə ki, bu mitingdə icazə verilməməsi, sərbəst olaraq azadlığını pozmaqdır və bu Pənab bəydə problem oldu. Elman bəy, siz mikrofonu açın, söz sizdə. Pənab bəy əvvəlcədən ehtiyat tədbirləri yəqin görməyib.
Mikrofon açın, mikrofon açın. Elman Bey, Pənah Bey'de problem oldu. Mənim səsim gəlir indi? Hə, gəlir, buyurun. Gəlir, gəlir. Buyurun, buyurun. Pənah Bey danışır deyəsən. Pənah Bey, onunla mikrofon açın. Sizdə nəsə birdən-birə problem yarandı orada. Dedim axı, bu ekran başlamamışdan qabaq enerji məsələsinə baxın, texnikanı sazlayın. Mikrofon, mikrofon. Pənah Bey, mikrofonu açın zəhmət olmasa. Skype-ın mikrofonu açın, Skype-ın. Skype-da mikrofon işarəsi, vurun onu. Skype-da mikrofon işarəsini vurun, Skype-da. Açıldı mı? Açıldı, bəli. Açıldı. Çox özür dilerim, dinləyicilərdən. Amma sözün doğrusu bugün sizinlə biraz bizim o sizin təbirinizlə bizim ağır söhbətimiz olacaq. Burada şayələr gedir ki, Qurban Məmmədov bəzən xoşuna gəlməyən danışanları demək problem var deyə mikrofon sönüb deyə kəsir səsini. Ona görə də üzr istəyirəm əgər bu məsələ belə olmayıbsa. Demək Pənah bəy, gə belə danışaq da, belə atmaza ilə belə böhtanla başlamayaq. Xalq hər şeyi görür, hamı gözü qabağında baş verir bir şey. Olmadı ki bu. Qurban Məmmədov elə bir kişi yoxdur ki Azərbaycanda, onun səsini kəssin. Bildiniz? Yəni mən elə bir kişi yoxdur ki onun səsini kəsməyə ehtiyacım olsun. Aydın. Xüsusilə də Pənah Hüseynin ki bizim keçmiş baş nazirimiz olub və onda xüsusi hörmətim var. Buyurun. Yəni demək istəyirəm ki, çıxandan sonra göstərilən materiallar göstərdi ki, bu təzyiq olub və təzyiq niyə aşırı olub? O qanunsuz öz yerində. Hı-hı. Çünki məsələn Avropada göstərilir, orada da şəkillər gedir. Mən bir gün də danışdım ki, polisin güc tətbiqi, xüsusi vasitələrdən istifadə eləməsi, atlardan istifadə eləməsi və s. Amma orada daş atırlar, zibil qutularını dağıdırlar, barrikadalar qururlar, polisə qarşı dəyənəklərdən istifadə edirlər. Məsələn bu Parisdə bunu biz müşahidə edirik. Onlara qarşı olan güc tətbiqi ayrı bir məsələdir. Amma siz də bayaq göstərdiniz. O günü Bakıda bir epizod yoxdur ki, ora gələn, mitingə gələn şəxs tərəfindən polisə hücum olunsun, dəyənəkdən istifadə olunsun, daş atılsın, hansısa bir deyək ki, yerdən hansısa bir səkidən bir yer, dəmir götürülsün və s. Yəni, ora miting adına gələn və gəlməyən orada olan heç bir şəxs tərəfindən istər polisə, istər kənar şəxslərə, istər obyektlərə hər hansı bir deməli zorakılıqla müşahidə olunan hərəkət edilməyibdir. Ona görə oradakı o epizodlardakı polislərin güc tətbiqi qanunsuz və aşırı sayılır. Siz əvvəldə başlayanda deyirsiniz, qanun necədir? Polis bir səs gücləndiricidən xəbərdar eləməlidir. Üç dəfə ki, siz məsələn qanunsuz aksiyaya gəlmişsiniz, sizə qarşı güc tətbiqi olmadan dağılışın. Əgər üçüncü dəfədən sonra da dağılışmazsa, o halda yenə o vəziyyətə situasiya uyğun olaraq onlar oradan dağıdılır və yaxud kənara çəkilir və yaxud saxlanılır və ilaxır. Amma biz bir yerdə də olsun polisin səs gücləndiricidən istifadə etməsini müşahidə eləmirik. Yoxdur belə bir o materiallarda belə bir hal. Bir sıra hallarda isə ümumiyyətlə heç bir demək xəbərdarlıq eləmədən, hətta nəinki mitinə gəlmiş ayrı-ayrı vətəndaşlara hücumların şahidi olduq. Onlara qarşı tamamilə yersiz, heç bir yəni xüsusi bir tələb olunmadan olunmasın. İstər sözlü, istər güclə, fiziki şəkildə təhqir olunmasını, vurulmasını, döyülməsini, yerlə sürünməsini çox bir ədəb bir şəkildə sanki bir qoyun filan apardılar. O çoban qismində aparılmasını müşahidə edirdik və s. ki, əlbəttə ki, bunların hamısı qanunun pozulmasıdır, vətəndaşların hüquqlarına hörmətsizlikdir və bunlar heç bir halda təqdir oluna bilməz. Yəni, mənim müşahidə edəyim bu oldu. Qurban bəy, deməli, mən deyib yaşınlaşdırıram o biri. Demək, bir mitingə qədər ki, polisin hərəkəti var, hakimiyyət orqanlarının hərəkəti var. Bir miting zamanı onların hərəkəti var. Bir saxlanıldıqdan sonra insanların onlara qarşı demək olan davranış var. Və bir də aksiya qutardıqdan sonra verilən işgəncələr məsələsi var. Bu iddialar arası şəklində. Məsələn, mənim üçün 19 oktyabrda ən mühüm məsələ Əli Kərimli indi orada necə saxlanıldı, ona qarşı güc tətbiq olundu bu aksiya zamanı. O gedərkən, yeriyərkən, yürüyərkən, danışarkən, şua səslənir. Bu bir başqa məsələdir. Amma artıq saxlanıldıqdan sonra bunun xüsusi bir işgəncə avtobusuna qoyulması belə məlum olur. Orada zorakılığa və işgəncəyə məruz qalması bu tamamilə ayrı bir məsələdir. Bu heç cür qəbul olunan bir məsələ deyil. Bunun izahatı yoxdur biz dövlət adına, polis adına. Pənah bəy, avtobusla bağlı bir söz soruşum. Mən düz o avtobusu görməmişəm. O avtobusun içərisində belə ayrı-ayrı kameraları var. Yoxsa ümumi avtobus orada başqa adam mı olur? Bir adam olur, orada neçə adam saxlanılır avtobusda? Yox, indi sizin verdiyiniz sual olduqsa ünvana verilməyən sualdır. Necə? Mən hər
da Əli Kərimlinin dediyindən belə başa düşdüm ki, o avtobusda ondan başqa mülki şəxs olmayıbdı. Ona işgəncə verənlər olubdu. Döyənlər, təhqir edənlər olubdu. Tək olub da, avtobusda Əli Kərimli. Əli Kərimlinin dediyindən dediyi belə oldu ki, tək olub. Amma mən bir məsələni deyim, 2011-ci ildə mən çox ədəb-ərkanla yenə saxlanmışdım aksiya zamanı və məni o Türkiyədən gətirmiş polis maşınları var. Onlarla Nəsimi İdarəsinə aparılması barədə göstəriş verdi. Birdən yanımda o məni saxlayanların birinin demək o rabitə xəbər gəldi. Mən də işitirəm səsə ki, B-59-a aparın Tənav Hüseyni. Məlum oldu ki, bu B-59 deyilən şey bu mərkəzi Umvermağın yanında mallar girərkən içəri olan bir koridor kimi bir yerdir, dalandır. Bu dalanda saxlanmış avtobusdur. Həmin avtobusa mənə apardılar, mən ona görə bu məsələnin üzərində xüsusi dəyəndirəm. Orada əllərimi pola, yəni o oturacaqların demək dibinə, ağzı üstə qandalladılar, iki qandalla, hər qola bir qandal və demək o döyülmə və başqa hərəkətlər, söyüşlər, təhqirlər baş verir. Sonra təxminən yarım saatdan sonra o vaxt Yaşar Əliyev idi o təhlükəsizliyə baxan burad dildə. Birdən birə məlum oldu ki, dedilər Yaşar Əliyev gəlib ki, Pənar Hüseyni niyə saxlamısınız? Məni oradan düşürdülər, qoydular bir Mercedes maşınına və apardılar demək Müsavat Partiyasının qərargahını qabaq. Mən o işgəncə avtobusunu görmüşəm. Sizə aid olan bir dənə də sual verib, ona cavab verin, sonra keçək Elman bəyə. Siz 2003-cü ildə də o proseslərin mərkəzində olmuşsunuz. Mən bilən həbs olunanlar və işgəncə ən məruz qalanların sırasında siz də olmuşsunuz. O vaxt İqbal Ağazadə, siz, Sərdar Cəlaloğlu, Arif Rəhim, Arif Hazır və s. 2003-cü il hadisələrində. 2005-də də, 2003-2005 və 19 oktyabrda polisin hərəkətlərində vəhşiliyə doğru geriləmə var, inkişaf var, irəliləmə var. Bu barədə istərdim ki, siz deyəsiniz, tamaşaçılar bilsin fərqi. Yox, indi 2003 dəhşətli bir dövr idi. Bu mütəşəkkil cinayətkarlığa qarşı mübarizə idarəsində yeri gəlmişkən o vaxt oranın rəisi də indiki nazir Vilayət Eyvaz idi. Orada xüsusi işgəncə otaqları var. Ondan əvvəl Qurban bəy, siz də tanış olmamış olmazsınız. Mən Qoradəlin də işgəncə otağında olmuşam. Çox şeylə görmüşəm, mən 3 dəfə həbsdə olmuşam. Siz bayılda pres kameralarda haqqında məlumatınız. Tökülən dişlər, laxtalanmış qanları mən çox görmüşəm. Amma heç vaxt çıxıb ekrəndə sızıldamamışam. Hə, Milli Təhlükəsizlik Nazirliyinin təhsilxanasından başqa mən həm orada, həm izolyatorlarda, o cümlədən işgəncə otaqlarının hamısında olmuş adamım. Mən ümumiyyətlə şikayət eləməmişəm heç vaxt işgəncədən. Bu barədə də çox danışmamışam. Bu məsələnin də Əli Kərimlinin dediklərini şübhə altına alındığına görə dedim 2011-ci ilə ki, o avtobus məsələsin ki, yəni mənim şəxsən özüm orada olmuşam, o hərəkətlər mənə çox tanış idi, Əli Kərimlinin danışdığı hərəkətlər və mən şəxsən demək inandım onun dediklərini. Mənə elə gəldi ki, Əli Kərimlinin avtobusla bağlı dediklərini heç kəs şübhə altına almayıb indiyə qədər. Siz nədən narazısınız ki? Kim şübhə altına? Bakı Şəhər Prokurorluğu rəsmi məlumat yayıb, sonra da onu rəsmi prokurorluğu da təsdiq edib ki, Kərimli iki polisi döyüb və bu müqavimət zamanı onun özü başını vurub oradakı hansısa barmaqlığa və bu xəsarətlər də səndə onun nəticəsidir. Bu bir. İkincisi də açığı olsa siz düzəldərsiniz, sizin də o sırağa günkü çıxışınızda məndə belə bir təəssürat yarandı ki, siz Əli Kərimlinin dediklərini şübhə altına alırsınız. Məndə belə bir təəssürat yarandı. Əgər səhv yanlış təəssüratdırsa, onda mən sözümü geri götürürəm. O mövzuya gələcək, yox, mən Əli Kərimlinin danışdıqlarında bir uşun əsr kimi gördüyüm ziddiyyətləri çıxartmışam müzakirəyə. Bugün də deyəcəm o barədə. Növbətli və yenə səhv buraxıbdır. Onu da deyəcəm, sizə müzakirə edərik. Elman bəy, zəhmət olmasa, yaxşı bir dayanın, oturduğun stola, kamera yaxın durmayın. Buyurun, söz sizdə. Oradan siz nə gördünüz? Gördüklərinizdən nə qiymət? Buyurun. Əvvəla bir daha, hər vaxtınız xeyir olsun. Qurban bəy, sizdən çox rica edirəm. Bir reqlament qoyun ki də, maraqlı alınsın, həm də tamaşaçılar yorulmasın. Yəni, bunu sizdən xahiş edirəm. Buyurun. Deməli, Avropada danışan qədər siz də danışın. 15 dəqiqə, harada 20 dəqiqə danışın. İstəyirəm ki, belə 5 dəqiqədə bir-birimizə söz keçsin. Daha onda ədalətli olar, daha belə maraqlı olar. Bilirsiniz, sizə bildirim ki, 1990-cı ildən, demək olar ki, təxminən 1990-cı ildən 2000,
7-yə kimi Avropada əsasən mitinq və protestləri təşkil edənlərin biri mən olmuşam və aparıcı olmuşam. Demək olar ki, əksəriyyətində. Və ilk dəfə də Varşavada. Yəni mənim ixtisasım da belə də, mən mədəni kütləvi işlərin təşkili metodistiyam. Yəni ali təhsil almışam bu barədə. Və ilk dəfə Avropada Xocalı protestosunu Varşavada canlı nümayişlə teatralizə olunan, teatrlaşdırılmış etiraz mitinginin rəhbəri olmuşam. Birincisi, burada iki cür var. Bir, demokratik ölkələrdə nümayişlər var. Bir də qeyri-demokratik ölkələrdə. Avropada belədir ki, polisə zəng gəlirsən, deyir ki, bəs məsələn, mən belə plan meydan deyir ki, mümkündürsə o meydan olmasa, o yanındakı meydan orada ola bilsin ki, bir uşaqlarla bağlı tədbir olur. Əsasən uşaqlarla bağlı, onu nəzərə alırlar. Amma iki saat, üç saatdə verdilər, həmən saat bitdi, sən oranı sözsüz, söhbətsiz yığışdırırsan da gəlib səni demirlər, tırıltırır, gördülər ki, yığışırsan sənə bir söz demirlər. Yəni, Azərbaycanda xüsusi mitingə icazə almaq belə bir qanun yoxdur. Yalnız polisə bunu məlumat verirsən. İkincisi, bunun təşkilatçıları olmalıdır. Azərbaycanda sən bilirsən ki, polis qanun qayda yoxdur. Polis var, bir də müxtəlif yerlərdə buzlu polislər var. Bizdən olmayanlar. Dəqiq bilmirəm. İraqdan gətirənləri var, deyirlər, Türkiyədən Kürt dəstələri var, Naxçıvanda onların deyirlər kampı var. Hər kəndi bunlar bir çox momentlərdə jurnalistlər bunu sübut ediblər onların danışıqlar. Mənim səsim gəlir mi? Alo. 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 Bir dəqiqə, mən öz mikrofonumu da söndürürəm ki, siz danışanda problem olmasın. Bax, bu dəqiqə müt eləmişəm. Pənah bəy də, özüm mikrofonumu da Toral bəy də. Kim danışmaq istəyəcək, özü açıb danışacaq. Mən söndürdüm mikrofonumu, buyur. Mənim səsim gəlirdi. Və Qurban bəy, deməli, bu onu göstərir ki, mən belə düşünürəm ki, bu hakimiyyət necə deyir ki, biz Qarabağı sülhlə həll edəcəyik. Azərbaycandakı müxalifət qınamıram. Təbii ki, hamısı gərginlik altındadır. Və əgər müxalifət deyirsə ki, biz hakimiyyətə sülh yoluna gəlməliyik, bu ikisi də gülməlidir. Həm hakimiyyətin dediyi Qarabağı sülh yoluna həll eləməsi, həm də müxalifətin sülh yoluna bu iqtidara gəlməsi Azərbaycanda qeyri-mümkündür. Buna görə metodu dəyişmək lazımdır. Həmən günü icazə vermirlərsə, bu tək bir yerdə olmamalıdır. Həmən dəqiqə Sumqayıtda baş qaldırmalıdır. Gəncədə bütün müxtəlif, buna deyirlər Rumun metodu, Rumuniya metodu. Azərbaycanda yalnız Rumuniya metodu ilə etiraz nümayişləri keçirmək olar. İkincisi, bu günləri, bu çətin gündə torpaqlarımız işğalda, hal-hazırda Azərbaycanda bir zavod, fabrik deyimirlər və belə bir yerdə qanunu miting eləmək gülməlidir. Əslində bu hakimiyyətin ağlı da yoxdur. Əgər bunların ağlı olsa, icazə verənlər, qoy insanlar görək nə istəyirlər, dərdləri nədir, bir maraqlanın, qoy insanlar həm də bir stresin açsınlar. Bunların tərbiyəsi, mədəniyyəti yoxdur, buna icazə vermirlər. Müxalifət də birləşmir, bir-birinə bəzən böhtan atırlar. Biz də qürbətdən həyəcanla bunu izləyirik. Mən şəxsən açıq deyim ki, 1990-cı ilin yanvarın 26-sında Ruslar tərəfindən həbs olunmuşam. Amma döydə Allah var, işgəncə vermədilər. Qətdə bizi Oktyabr rayonu, sonra bizi təhvil verdilər, Oktyabr rayonu polis rəisinə təhvil verdilər və sonra da onlar da bizi əksinə bizim boynumuzu qucaqladılar, bizim polislər. Bu günləri polislərin bu şiddə törətməsi onu sübut edir ki, heç bir Azərbaycan polisi öz millətinə bu cür şiddət qullanmaz. Qoca kişi ağzını açır danışmağa, Qarabağ deyir, bunlar onu haça paça eləyib aparırlar, qadınları sürüyürlər. Buna icazə verən, buna əmir verən insanlar cinayət daşıyırlar. Bu cinayət ola bilsin ki, bugün ola bilər. 5 ildən sonra, 10 ildən sonra mütləq bunlar bu məsuliyyət qarşısında dayanacaqlar. Buyurun, Tural bəyə verin, mən yəni dəyişək belə. Elman bəy, Tural bəyə sözü verməmişdən öncə, sizə də bu eyni sualı sizə də verəcəyəm. Siz 2003-2005-ci il hadisələrində, 2003-ün bilirsiniz də, prezident seçkilərindən sonraki İsa Qəmbər faktik olaraq,
taktik olarak udmuşdu. Xalq səsi vermişdi Səqəmbərə. Çıxdılar Azadlıq meydanına. Orada həmin bugün Daxişlər Naziri olan Eyvazov piştova əlində meydanda məşhur görüntülər bilirsiniz ki, yerə yıxılan adamın başına dubinkanı vururlar. Adam uşu gedir. Başqa biri gəlir mülkü geyimdə rəis təpi ilə başına vurur. Sonra görürlər hərəkətsiz qalıbdır. Bir gədərin bir də yaxınlaşır, yaxasından silkəlir, buraxır dam yerə görür, yox, ölüb atıb gedirlər. Başqa bir yaşlı qadına vururlar, hellənir buradan oraya. Cavan qızı, yəni nələr olub göz qabağındadır. 2005-ci ildə nələr oldu göz qabağındadır. Sizcə o zaman olan polis vəhşiliyi ilə 19 oktyabrda olan polis vəhşinin arasında siz nə fərq gördünüz, nə baş verir sizcə, qiymətiniz necədir? Qurban bəy, mən həmin illərdə Avropada əsasən bütün özüm müxalifət meyilli idim və bütün müxalifətçilərin əksəriyyətinə o zaman gələnlər, yəni söhbət gedir 90-cı ildən sonra maddi və mənəvi dəstək durmuşam. Ancaq o 2003-cü ildən sonra gələnlər ki, vardı müxalifətçilər əsasən, 2000-dən sonra gələnlər. Mən bunları açıqın sevdiyim, çoxlarını görəndən sonra bir xəyal kırıqlığına qaldım. Mən bunlardan uzaqlaşdım. Sadəcə mən bütün gücümü verdim Qarabağ, Qarabağla bağlı mücadiləyə. Amma sizə bir şey deyim. 2003-cü ildə Azərbaycanda olan o hadisələrlə bir təxminən bir neçə ay sonra, desən bir 4-5 ay sonra Hollandiyanın 2-ci palatasında, yəni parlamentdə Azərbaycandan olan demək olar ki, bütün müxalifət meyilli və müxalifətdən gələn insanları toplamışdılar, tərcüməçilər də vermişdilər. Mənim şəxsən o zaman, mən də yeni gəlmişdim, yəni 3 il idi Hollandiyadayam, mənim tərcüməçim məhz Əli Kərimlinin qohumu idi, yəni bir gənc idi, indi o vaxt ələlap gənc idi, indi böyüktü. Yəni biz, mən orada çıxış eləyəndə, yəni hərə biraz nağıl, mən də çıxış eləyəndə o Hollandiyanın Avropa parlamentində və Avropa şurasının nümayəndələri mənə dedilər ki, onlar ki, səndən sonra biz ayrıca söhbət eləyək, dedim, buyurun. Oturduq biz, tərcüməçi bunlar bizim Azərbaycanı götürmədilər, mənə bir Belarus tərcüməçisi verdilər. Biz başladıq xeyli söhbət eləməyə ayrıca. Dedim ki, siz ne üçün Azərbaycandakı müxalifətlə görüşmürsünüz? Siz buradan bu cinayətləri görürsünüz və göz yumursunuz. Nədir bu, sizi pulla mı alıblar, rüşvətlə mi? Bilirsiniz nə dedi mənə? Abiyadıma çıxı verir, məşhur adamıdır. Həmən görüşdə Əli Kərim Hümmətov da vardı. Həmən o görüşdə Əli Kərim Hümmətov da dəvət olunmuşdu. O da yeni gəlmişdi. Hollandiya yeni gəlmişdi. Mənə dedi ki, dedi, cənab Mustafazadə, bütün sizin müxalifət liderlərlə görüşəndən sonra onlarda hamısında bir söz var ki, nəyin bahasına olursa olsun Qarabağı azad eləməliyik. Amma Heydər Əliyevin mirası İlham Əliyev, onun atasına da görüşmüşük. Onlar Qarabağı heç vaxtı demirlər ki, nəyin bahasına olursa olsun silah gücünə alacaq. Onlar deyir ki, danışıqlar yoluna alacaq. Bizim yeganə Azərbaycandakı, bax o 2003-cü ildəki hadisələri legitim saymamızın əsas səbəbi ondan ibarətdir ki, o söz verib ki, söz verib, bütün o, indi kimə söz bilməm, heç bir vaxtı Qarabağda müharibə aparmayacaqdı, Qarabağda danışıqlar yoluna həll eləyəcəkdi. Bax, mən bunu görürəm, bunu demişəm, indi də deyirəm, amma indiki gördüyüm gözümlə, o vaxtı bəlkə də bunlar canlı kameraya alınmamışdı, internet bəlkə də problem vardı. Mən bugünkü gördüklərimi ağlıma gətirə bilmirəm. Heç vaxt yadıma çıxmaz. 2003-2004-cü ildir. Mən vergidən qaçmışdım, məni həbs eləmişdilər, Eytxovendə. Burada qanundur, mən həbs etdi. Məni kamera salında yavaş-yavaş gedirdim. Birdən o kameradakı məni salan polis mənim kürəyimə balaca belə itələdi. Hirsləndim. Buna pis sözlər işlətdim və şikayət elədim. Həmən saxlama yerinə ki, mənə işkəncə veriblər. İnanın, tərcüməçilərlə gəldilər. Sənə nə işkəncə veriblərdim, bax bu polis falan vaxta. Məni kürəyimdən kameraya itələbdi. Həmən polisi dəyişdilər yerini. Eldəniz Yusufov gəlmişdi. Sən nətdə sana, Elman bəy, kev səkirsən orada. Evet. Gəlmişdi mənim yanıma, mən Eldəniz Yusufov dedim ki, o da təzə gəlmişdi Hollandiya. Dedim, Eldəniz bəy, mən burada şikayət edim, məni polis kürəyimlə itələmişdi. Bu elə güldü, dedim, akşi, sən nə görmüsən, Azərbaycanda olan işkəncələri görsən, sən burada dedi, bunların gərək onda hamısının ayağından öpəsən. Mən onda belə biləm, görməmişəm, Sovet vaxtı, yəni belə... Görməmişsiniz, konkret deyə bilərsiniz ki, mən...
bu LED'də gördüklərindən sonra inanmıram Avropada bundan sonra bir nəfər insan inanmıram ona ki, bu hakimiyyəti müdafiə eləsin. Şəxsən mən loyal idim bu işlərdə. Amma o vaxta kimi ki, o polislər, o digər qıraqdan qətilmiş nayomniklər həbs olunmayana kimi mən bunlarla mübarizəmi davam etdirəcəm. Oldu. Təşəkkürlər. Tural bəy, buyurun. Söz sizdə. Mikrofonunuz açıqdır mı? Yoxlayın mikrofonu. Mikrofonu açın zəhmət olmasa. Təşəkkürlər. Buyurun. Mən də salamlayıram tamaşaçılar da, qonaqlar da. Yəni, miting bu barədə burada fikirlər səsləndirildi. Yəni, miting insanların haqqıdır. Və bu mitingə görə icazə anlayışı yoxdur. Ümumiyyətlə, razılaşdırma anlayışı var. Və bu artıq axırıncı dəfə yanvar ayından sonra bugünə qədər heç bir mitingə icazə verilməyib. Və bu istər Qarabağ Komitəsi olaraq tutalım, biz də müraciət eləmişik. Ya səhv eləmirəmsə 4 ya 5 dəfə Milli Şura müraciət eləyib, Müsavat Partiyası müraciət eləyib və bu günə qədər əvvəllər məhsul stadionunda icazə verdilər. Yanvardan bu tərəfə bir yerə razılaşdırılmış kütləvi aksiyaya icazə vermədilər. Və bu görünən də buydu ki, bu belə davam eləyəcək. Və insanların da haqqıdır. İndi məsəl üçün biz onu müzakirə eləyə bilərik ki, indiki məqamda tutalım ki, razılaşdırılmış aksiyaya çıxmaq ehtiyac var idi, yox idi, hərə bir söz deyə bilər. Amma bu da həmin o istər Milli Şuranın, istər partiyaların həmin şəxslərin hüququdur ki, öz hüquqlarını tələb elədilər və həmin gün cəhd elədilər 28 mayda miting keçirməyə və kifayət qədər də bugünkü reallıqları nəzərə alsaq, kifayət qədər normal insan gəlmişdi. Hakimiyyətin özünün yaratdığı bir ajiyataj da var idi. Polislər, su maşınlar, yəni su püskürdən maşınlar olsun, xüsusi insanları içinə qapatmaq üçün xüsusi avtobuslar var idi. Hansı ki, avtobusların başqa formalarını görmüşdük, amma bu dəfə elə bilin ki, daha mütəşəkkil şəkildə və onların aynaları artıq setqalı şəkildə ki, o sındırılmasın, içərdən çölə, çöldən içəriyə hansısa bir müdaxilə edilməsin və dəbilqəli polislər xüsusi hazırlanmış. Yəni, bu hakimiyyət görünür ki, daha ciddi hazırlaşmışdı bu aksiyalar. Amma təbii ki, belə kütləvi aksiyalarda razılaşdırılmamış aksiyalar planlaşdırıla bilmir. İstər hakimiyyət tərəfindən, istər müxalifət tərəfindən. Ümumi qaydada uzun müddətdir ki, Bakıda kütləvi aksiyalar keçirilmir. O baxımından məncə çox faydalı bir miting oldu. Yeri gəlmişəm, üzr istəyirəm, Tural bəy, sizin partiya bu mitingə dəstək verdi mi? Qoşuldunuz mu partiya kimi? Yox, biz iştirak eləmədik bəy bu mitingdə. Çünki yəni biz əvvəlcədən də mövqeyimizi bildirmişik ki, təşkilatçılığında və qərara alınma anında iştirak eləmədiyimiz aksiyalarda iştirakımız yersiz görsənər və ona görə ümumi belə bir qərar yox idi, amma sərbəst idi, istəyən üzvlər iştirak eləyirdi, yəni kimlərsə istəsəydi, amma mən xüsusi halda çıxmadım. Zaten çıxsaydım da yəqin ki, pənabəyən aqibətini yaşayacaqdım. Miting meydancasından aralda da olsa mənə həbs eləyəcəkdi. Yəni, qorxulu bir şey deyil o həbsləri biz İndi kifayət qədər görmüşük, burada Pənah bəy də, siz də, mən də indi azdan çoxdan görmüşük. Qorxulu bir şey deyil bizim üçün, amma izafi problemlərdir, lazımsız problemlərdir. Amma insanlar çıxdılar və orada çıxan insanların böyük əksəriyyəti heç bir siyasi partiyanın, heç bir siyasi blokun birliyin təmsilçiləri deyildi. Sadə insanlar idi, bir çox problemlərə görə, Qarabağ məsələsinə görə, ümumiyyətlə bu özbaşınalığa, korrupsiyaya, rüşvətə görə çıxmışdılar və sözlərini də deyirdilər, kifayət qədər də cəsarətli idilər. Və polisin özünü davranışına gəldikdə isə mən burada bir nüansı qeyd edeyim. Mən məsələn şəxsən bu kütləvi aksiyaların təşkilində razılaşdırılmamışların belə çox iştirak eləmişəm və polisin müxtəlif münasibətlərini görmüşəm. Yəni bugünkü sonuncu aksiyadakı polisin davranışını ümumi götürsək, təbii ki, o Əli Kərimli, Tofiq Yaqublu məsələləri gündəmə gələnə qədər ki, onlar sonradan məlum oldu ki, onlar avtobusda xüsusi işgəncəyə məruz qalıblar, Əli Kərimlin başı yarılıb, dikiş qoyublar, nə bilim, video kameraya çəkiblər. Yəni, bu hadisələri bilənə qədər, məsələn, biz öz dostlar arasında kifayət qədər təcrübəliyik artıq. Yəni, biz polisin hərəkətlərini əvvəlki polislərlə müqayisədə kifayət qədər korrekt hesab elədik. Düzdür. Məsələn,
kameralarda görsənir ki, ay, kimsə qucağını aldılar, apardılar, kimsə itələşdi, yıxıldı filan. Amma 2003-ü də mən yaşamışam. 2003-də 21 yaşımız var idi. Biz Müsavat Gənclər Təşkilatında sədr müavini idim mən. Meydandaydım. 2005-də həmçinin qələbə meydanındaydıq o 26 noyabr mitinginə oradaydı, yəni ondan qabaqçı da və sonraki, tutalım ki, o Targov deyilən Fəvvarələr meydanında da təşkil olunmuş aksiyalardakı polislərin hərəkətlərinlə müqayisədə kifayət qədər korrektəli idi, mənə belə gəlir. Ümumiyyətlə, jurnalistlərin fəaliyyətinə də kifayət qədər normal şərait yaradır. 2003-2005 və bu 19 oktyabr siz müqayisə eləmək imkanınız var mı? Olmuşsunuz mu hər üçündə? Təbii, təbii. Mən hər üçündə olmuşam və kifayət qədər də aktiv iştirak eləmişəm. Polis özbaşınalığının... Sonuncuda olmamışam, üzr istəyirəm. Sonuncuda, yəni bu... Sonuncuda görmüşsünüz da bu kadrları. Amma 2003-də şəxsən olmuşam. Təbii ki, yəni o Lenin muzeyidir əvvəllər, indi xalçaçılıq muzeyidir. Onun qarşısından... Azadlıq meydanına qədər insanlarla birgə belə deyək də yürüyüş eləmişik polislərlə bu və ya digər forma qarşı durmalarımız da olub, daş da atmışıq, dubinkada yemişik. 2005-də də həmçinin, 2005-də o narıncı inqilablar ərəfəsində sonuncu əsas orada qəddarlıq 26 noyabr mitingində oldu. Bilirsiniz, məşhur oturun, oturmayın söhbətləri oldu, çadırlar meydana filan məsələlər və həmin anda polisin o meydana necə girdi, insanları necə döydü, hətta xatırlayırsınız da onun əli kərim eləmişdi. Heç kəslə razılaşmadan oturaq yəni qərarı vermişdi. Yəni siyasi qüvvə var idi və ikisi razılaşdı. Üçünün arasında bir razılıq olmamışdı ki, oturaq oturmaya. Məsələn, İsa Qəmbər dedi, tezdir. Əli Kərim dedi, vaxtındadır. Zaman çaşqın qalmışdı və yarısı oturdu, yarısı qaldı və polisin də təbii ki, qəddarlığı oldu. Su həmin elə aksiyalarda səhv eləmirəmsə, birinci dəfə elə su Şükürdən maşınlar gətirildi, düzdür, istifadə sona yaxın olundu. Məsəl üçün, 2003-cü ildə o sümükran itlər deyirlər, onlardan da var idi filan. Yəni, çox daha vəhşətli bir proseslər idi. Nəinki 19 oktyabr müqayisədə, amma təbii ki, özünə demokratik deyilən dövlətdə, məsəl üçün, 19 oktyabrda polisin hərəkətləri çox vəhşi idi, çox qeyri-adekvat idi və həddindən artıq güc tədbiq olunurdu. Yəni, o insanları qucağından alır, apar, elə bilmirin, üzr istəyirəm, kartof meşoqu kimi maşınlara tullayır, yaşlıq bilmir, cavan bilmir, qadın bilmirlər, elə bir xüsusi bir yarış var idi filan. Amma müqayisədə təbii ki, 19 oktyabr nisbətən, yəni indi ola bilsin kimlərsə qınayacaq bizi o görməyənlər, amma mən o iki mitingi də görmüş adam kimi 19-unu Əli Kərimli və yenə qeyd edirəm, Əli Kərimliyə və Tofiq Yaqubliyə qarşı olan o xüsusi ünvanlı işgəncəni nəzərə almasaq. Çünki o biri iki mitingdə belə xüsusi qəddarlıq yox idi, kimsə tutsunlar belə ayrıca liderlərdən, partiya rəhbərlərindən xüsusi işgəncə versinlər. Ən azı o vaxtı 2003-də düz olmuşdu. İqbal Ağazadə o vaxtı partiya sədri deyildi. Olmuşdu, yəni 2003-də olmuşdu. Sərdar Cəlalovun partiya sədri deyildi o vaxt. 2003-də o, belə deyək də, o həbsdən sonra olmuşdu, bəli, o avtobusda filəndə olmamışdı. Amma bə, indi, ondan deyək, sonra olmadı. Bir sual verim sizə, evet, çox səmimi buyurun. Olaraq. Buyurun, buyurun. 2003-də o işgəncələri görən adamlar, şəxsən siz, Pəna Hüseyin, mən, başqaları, 2005-də o işgəncələri görən ki, mən 2005-ci ildə mənim nəfəsim kəsildi, o şeydə, basa-basda. İndi hələ o polisin dibin qaz zadı yox, açıq deyim ki, o qaldırdı məni, gözümüz dəhdi bir-birinə, belə qışqırdıq, söz-söz, ya keç-get, dubinkanı mənim küləyim, məni vurmadı polis 2005-ci ildə. Amma mən ölürdüm o basa-basda, qabrıqa mazqarda, ciyərləmi dağıda. O hadisələrlə müqayisədə, 19 oktyabrdakı hərəkətləri görəndə, mən Azərbaycan polisinə, Minnətdarlıq eləmirəm, yoxsa yox ki, sağ olun ki, məni o dəfə kimi döyüb öldürmədiniz. Buyurun, Pənab bəy. Qismən eləyə bilərsiniz, bəy. Mən də o eləyirəm. Pənab bəy, buyurun, nəsə demək istəyirsiniz? Yəni, bu müqayisələr aparmaq tamamilə yersizsə hesab edirəm mən. Və çünki istər 2003, istər 2005 və bu 19 oktyabr aksiyaları həm özünün masşıdabına görə, həm məqsədinə görə tamamilə fərqli aksiyalar.
Yəni 2003-də bilirsiniz ki, hakimiyyət məsələsi həll olunurdu. Hakimiyyətin mənimsənli, qanun hakimiyyət bərpa olunsun, seçilmiş prezidentin səlahiyyətləri verilsin məqsədi ilə keçirilən bir məsələ idi. Hakimiyyət və müxalifət arasında olum-qalım məsələsi həll olunurdu. 2005-də də elə 26 noyabrı xatırlasaq, yenə parlament seçkilərinin saxta olması ortala qoyulmuşdu və orada təxminən bir neçə 10 min şəxsin daimi oturaq aksiyaya keçməsi, hətta oradan deyək ki, yürüş şəhərin mərkəzində doğru başlanması şüarları səslənirdi. O dövrdə də təkcə polis yox, həm də qeyri-qanuni orada armaturlarla silahlanmış, siz orada olmuşsunuzsa yəqin ki, görmüşsünüz. İndi həbsdə olan, demək, biridir, başçısından biri həbsdədir hazırda. Onun adamları, sonra Amay və s. dəstələri və polis orada çox ciddi bir zorakılığa yol verdilər. Usman deyirsiniz, Hüseyin Abdullayev. Xatırlayıram, Qurban bəy. 2026 noyabrda mən getdim Xalq Cəbhəsinin qərargahına o vaxt. 40-a yaxın qan içində adam, 3-4-də Sabirabaddan idi. Sizin tanıdığınız uşaqlar idi. Yerdə uzanmışdılar, bir çoxun ümumiyyətlə tərpənmə imkanı yox. Əlbəttə ki, bir daha təkirlə, mən bu müqayisəni və bu müqayisə əsasında güya vəziyyət dəyişib və xüsusən bunu o zorakılığın indiki situasiyada 2019-dakı bu qanunsuzluğun və zorakılığı hansısa bir dərəcədə biraz başqa cür təqdim eləmək mən əleyhinəyəm. Konkret hadisəni təhlil etmək lazımdır. Biz 2019-cu ildə yaşayırıq. Bu aksiya icazəsiz olsa da, hərçənd ki, icazəsiz aksiya anlayışı bizim qanunvericilikdə yoxdur. Demək, amma hər halda hesab eləyək indi hakimiyyət orqanlarının dediyi ilə sanksiyalaşdırılmamış bir aksiya olsa da, orada polisə qarşı, hansısa bir obyektə qarşı, hansısa bir digər vətəndaşlara qarşı heç bir zorakılıq etməyən və sayına görə də açıqcası, bunun agressiyasına görə, demək, olduqca dinç, olduqca demək, belə demək mümkünsə mülayim bir aksiya keçirilirdi və bu aksiyanın qarşı olan zorakılıq o baxımdan vəhim görünür. Daha necə deyilən o dövrlə müqayisə edilməsi, ona görə mən yanlışım. İkincisi, 19 oktyabr aksiyasının rəngin bu aksiyadan sonra Əli Kərimliyə, Tofiq Yəqubiyyə və indi bəzilərinin də adları çəkilməyə başladı. Onlara verilən, demək, özü də təcridxanalarda, deyək hətta kameralarda yox, polis idarələrində yox, istintaq otaqlarında yox, ayrı-ayrı yerlərdə, indi məsələn, işgəncə avtobusunda verilən, bu sənədləşdirilməyən və məsələn, Əli Kərimlinin hətta saxlanılması belə sənədləşdirilməyirdi. Bu məsələlər, bu vəhim eləyən bu məsələyə xüsusi bizim münasibət bəsləməyimizə səbəb olan budur. Çünki bir daha təkirəm, hər halda biz 2019-cu ildə yaşayırıq, 2005 və 2003-cü ildə deyilik və mahiyyətcə, bax, diqqət edin, o masiştaf, o cümlədən o zorakı güc tətbiqi, o armaturlardan, dəyənəklərdən istifadə olunması, ölümünə döyülməsi deyək ki, 2003-də. Silah, odlu silahın tətbiq olunmasından cəhət olun, göz yaşardıcı, demək, qazlardan istifadə olunması, 2005-də həmçinin bu məsələlərdən olmadısa da, bir daha təkcə edirəm, əvvəla zamanı biz nəzərə almalıyıq. İkincisi, bu aksiyanın özünün məzmununu, formasını nəzərə almalıyıq və nəhayət bir daha təkcə edirəm, Əli Kərimli və Tofiq Yaqublu məsələsi göstərdi ki, mahiyyətcə dəyişilməyibdir. Və o tapışlıq verilsəyir ki, hamıya qarşı o cür, deməli, tətbiq olunsun zorakılıq, belə görünür ki, eyni şəkildə digərlərinə də tətbiq olunacaqdır. Bizi narahat edən və bizi qəzəbləndirən, hiddətləndirən və buna qarşı çıxmağa məcbur edən, məncə sizlərin də xaricdə, daxildə yaşamasından asılı olmayaraq, hətta iqtidar müxalifətə simpatiyasından asılı olmayaraq, hamının qarşı olması lazım gələn budur. Ona görə biz Prezident İlham Əliyevdən tələb edirik ki, bu məsələdən ciddi təhqiqat aparılsın, bu məsələyə aydınlıq gətirilsin. Burada şayiə varsa, uydurma varsa, o uyduran adamlar haqqında cinayət işi qaldırılsın, polisə böhtan atmağa görə. İcazə verin onda. Məsələn, Mehman Hüseynov deyilir, çox özür istəyirəm, Mehman Hüseynov üçün bilirsiniz niyə görə iş vermişlər ki, polis haqqında böhtan atıb, onun ləkəliyib, deyək ki, imicin. İndi Əli Kərimli bu qədər ciddi bəyanatlar verir. Tofiq Yaqublu və onun vəkili Tofiq Yaqubluya istinadən çox ciddi məsələlərdən məlumat verdi. Bu elə bir mühüm bir hadisə, bundan istifadə edirlər bizim dövlətə qarşı. Qarabağ məsələsində əleyhimizə istifadə edirlər. Əgər bunu İlham Əliyevin göstərişi ilə edilibsə, bu bir ayrı məsələdir. Böyük bir hissə hesab edir ki, müxalifət daxilində bu birinci şəxsin göstərişi ilə edilibdir. Yox, əgər bunu İlham Əliyevə qarşı təxribat kimi o mafiyoz qruplar və s. ki deyilir,
bu ölkədəki güya kadr dəyişikliklərinin və s. qarşısını almaq üçün edibsə, İlham Əliyevin deyilənə görə iktidar dairələrindən bəzilərinin yeni kursunu mane olmaq üçün edirlərsə, bu başqa bir məsələdir. İstənilən yeni halda, kurs nədir, Pənaf bəy? İktidar dairələri deyirlər ki, indi bu təbliğat yaparılır, güya bu aksiyalar Prezident İlham Əliyevin həyata keçirmək istədiyi islahatlar demək, kursunun qarşısını almaq üçün. Nağıl uydururlar. İndi bu aydındır da, mənim de bu başqa bir mövzudur. Və bizim sizin də burada səsləndirmək məncə istədiyiniz, özür də mən çox xahiş edirəm ki, o deyil o, dil yüzünün altındakı o zadı açın. Və burada bu müqayisələrlə, sonra bu məsələni biz hamımız təcrübəli adamlar da gəlin açıq danışalım və açıq da münasibətimiz. Açıq danışacağız. Mahiyyətdən, məsələn, mən hesab edirəm ki, bu mahiyyətdən diqqəti yayındırırsınız. Yəni burada mahiyyət odur ki, tamamilə qanunsuz, tamamilə qeyri-qanun, Azərbaycan Respublikasının vətəndaşlarına və konkret halda tanınmış bir siyasətçiyə, siyasətçilərə, Əhbabı Yaqubu və digərlərini qayd eləsək, bir partiya sədrinə, bir müxalifətçiyə, hakimiyyətin bir rəqibinə və konkretinə qarşı bu cür addım atılıbdır. Və bu cür addımın atılması bu sadə, sıradan bir məsələ deyil. Necə ki, 2003-də, 2005-də partiya sədrlərinə qarşı, siyasətçilərə qarşı atılan addım bu sıradan deyil. Siz bilirsiniz, 2003-cü hadisələrə görə bütün məhkəmə qərarları bizim haqqımızda sərdədir. Sizin deməkdən belə çıxır ki, siz partiya sədrisinizsə, sizə qarşı edilən hər hansı bir qanunsuz hərəkət, zorakılıq çox belə ciddi qarşılanmalıdır. Azərbaycan qadının məni bağışlayın, bədənini atıb sürmək bir qədər yox, nədə o partiya sədri deyil. Gəlin, demagogiya getməyək. Yox, demagogiya yox. Əgər siz partiya sədri kimi... Mən nə dedim, yaxşı bilirəm. Qurban bəy, xahiş edirəm. Sözü dediniz, izlədə verin, mən fikrimi tamamlayayım. Mən dedim ki, hər bir vətəndaşa qarşı, o cümlə, bir partiya sədrinə qarşı, bir tanınmış şəxsə qarşı eləmək bunu siyasi cinayət edir. Tanınmış, qeyri tanınmış, vətəndaşa qarşı qanun hərəkət qınanmalıdır. Təbii, amma bunun həm də bir partiya sədrinə qarşı edilməsi, belə bir momentdə bu şəkildə edilməsi, bunu siyasi xarakterli cinayət edir. Bir var təqib Qurban bəy, bir də var... Siyasi təhlil. Pənaf bəy, onda siz əhəmiyyət olmasa izləyin. Siyasi repressiya. Bir var cinayət, bir var dövləti cinayət. İzləyə bilərsinizmi ki, siz dediniz ki, 2003-də, 2005-də hakimiyyət məsələsi var idi, ona görə elə qəddarlıq vardı, o başa düşmək olardı. Sizcə indi belə qəddarlıq edirlər? Başa düşmək olardı demirəm mən. Yəni, bu masiştab fərqli idi, məqsəd fərqli idi. Diqqəti ona cəlb edirəm. Fərq edəm, mən ona aksiyyət verməyəm. Mən başqa şey soruşuram. Deyirəm, indi əgər bu hakimiyyət məsələsi yox, bir şey yox, sadəcə olaraq adamlar çıxıblar pensiya istəməyə, əmək haqqı istəməyə, sosial tələblərlə, indi bu polis vəhşiliyi nə ilə bağlıdır? Deməli, rejimin mahiyyəti dəyişməyibdir. Deməli, rejimin mahiyyəti dəyişməyibdir. Rejim özü represiv rejim olaraq qalır, hüquqları tapdalayan rejim olaraq qalır. Hüquqi dövlətin, yox biz qeyri-hüquqi dövlətdə yaşamaqda hələ də davam edirik və bu vəziyyətə qarşıdır, etiraz da buna qarşıdır. Orada başa düşdüm. Hər üçünüzə eyni bir sualla istəyirəm, müraciət edəyəm. Elmin bəy sözü sizə verəcəyəm indi. Deməli, YouTube-da yayılan kanallar var. Şəxsən mənim özümə şəxsən çatdırılan məlumatlar var. Məsələn, avtobusdan, polis avtobusdan polislərə tökürlər. Rəis söyür, vurur, polisi məcbur yeri, get, görür, polis getmək istəmir zamanın üstündə həmin hərəkət eləməyə. Polisin rəisi olan söyür, vurur. Bir çox polislər dəbilqəllərində getmək istəmir, narazılıq bildirirlər. Məsələn, bizim qadınlardan biri yaxınlaşıb gəlmək istəyəndə polis qabağını kəsib ki, ay bazı, olmaz. Deyib, nə olmur ki, mənim eyim oyundadır? Deyib, çox xahiş edirəm. Mən sizi ötürərəm, qabaqda tərbiyyəsiz vəhşilər deyənibdir. Gedin o tərəfdən keçin. Başqa bir adama polis birini aparmaq istəyirmiş. Andı ki, mən bir başqa polis gəldi ki, ver, mən özü aparacaq, ver, mənə sən çıx gir. Deyir, mən ağılıb, apadıb, 10 metrə sonra dedi ki, çıx, qaç burada. Belə adamlar da var. Bu nə ilə bağlıdır? Belə faktlar az deyil. Elman bəy, siz bu baş verənlərə necə qiymət verirsiniz? Amma 2003-2005-ci ildə belə faktlar olmuyub, onu bilərsiniz. Qurban bəy, yəni səsim gəlir də mənim? Təbii, buyurun. Qurban bəy, bu günləri istəyirəm ki, bəzi məsələləri
vaxtdan istifadə edib onu qeyd edirəm, sonra sizin sualınıza cavab verəcəm. Buyurun. Bu günləri Azərbaycan, Azərbaycan dövlətçiliyi sözün əsl mənasında təhlükədədir. Deməli, təhlükənin lap kəndarındadır. Buna bir çoxumuz bilərəkdən və bilmərəkdən bu rejimə dəstək verdik. Bunları qolqana açırlar. Mən təhrik edirəm Gürcüstana, işimlə bağlı. Bilcə bir il olmamışam. Gürcüstandakı vəziyyət, insanların rifahı, Ermənistandan da xəbərim var, bizdən qat-qat üstündür. Baxın, bu günlər, bax, getkilən, bu günləri Rotterdamdayam, 23 dostlarla mağazaların hamısında erməni məhsulları var. Hamısı mürəbbə. Boz mürəbbəsi, mən nə bilim, gül mürəbbəsi, nar mürəbbəsi. Bazı alıb başına. Bir Azərbaycan məhsulu yoxdur. Yəni, bütün Avropada. Kiçik firmalar Ermənistanda və Gürcüstanda inkişaf eləyir. Gürcüstanda mən orama göndərdim. Gürcüstanda monopoliya yoxdur. Azərbaycanda baxın. Bunun əllərində. Bunlar ancaq nə ayırlar? Neft fondundan pul çəkib inşaata qoyurlar. Bir fabrik, zavod deyimirlər. Kütləvi surətdə Azərbaycanda boşalma gedir. Kompüterimi açıram, poştuma girirəm. Gündə bəkədə onlarca adam yazır ki, Elman bəy, necə eləyək biz buradan çıxaq? Dost yazır, mən heç olmasa qızımı, oğlumu çıxardım buradan. Bugün planlı şəkildə Azərbaycanlılar boşaldılır. Bunların pulları var. Sabah bunlar eləyə bilərlər Nayomlu ordu, kənardan kürtləri, ərəbləri gətirib Azərbaycanda o sərhədlərə simvolik qoyarlar. Hətta bunlar istəsələr gedərlər buna. Əgər millət pasiv olsa, bunlar Bakıya kimi torpağı verərlər erməniyə bu şərtlə ki, Bakı və ətrafını bunların hakimiyyətinə söz verərlər. Bu bir. Bunu mən bu qürbətdə yaşaya-yaşaya bunu hiss eləyirəm, görürəm, gələnlərlə söhbət eləyirəm. Siz inanırsınız ki, mən adını çəkmirəm, burada deport eləmək istəyən Azərbaycanı özünü doğradı. Yani. Bədənini bıçaqla doğradı ki, məni burada öldürün, göndərməyin Azərbaycanı. Qadın özünü öldürdü də bir qadın Almanyada. Bu yaxın, təzələrcə biri də öldürübdü özünü. Bak, bu tədlaq bu yaxınlarda adam utanır. Bu, burada erməni də gəlir, gürcü də gəlir. Burada gürcü də gəlib işləyirlər burada, 3 ay. Legal, qeyri-legal, sadı, 12 euro. Azərbaycanda vicdansız bu hakimiyyətdir. Sadi 50 sentə işləyirlər, 70 sentə işləyirlər. Bugün Azərbaycan təhlükədədir, açıqsa deyim. İkincisi, qalan polis məsələsinə. Bilirsiniz, Azərbaycanda qanun yoxdursa, parlament yoxdursa, hər şey bir nəfərdən asılıdırsa, düşəndə deyək ki, adilədi, islahat gedir, mani olurlar. Kim mani ola bilər Azərbaycanda? Əgər istədiyi adamı öldürürlərsə, siz bilirsiniz ki, Azərbaycanda nə qədər adam yoxa çıxıbdır? Siz bilirsiniz onu, neçə adam uğurlanıbdır, izi tozu yoxdur. Qurban bəy, bunların mən Azərbaycanda oladı bildim. İnanın ki, hansı səbəbdən bilən yoxdur. Azərbaycan tam başsızdır. Qanun demək olar ki, yox dərəcəsindədir. O ki qaldı ki, bu hakimiyyətin mahiyyətidir. Buna cavab verir ölkənin birinci adamı. O, bu cinayətdən yığasını kənara çəkməməlidir. Əgər deyirsə ki, kimsə buna mani olur, onda buyur. Onların hamısına cinayət işi qaldı günah. Sən burada ikinci partiya lideri, hansı partiya olursun, partiya liderinə qarşı bu cür əxlaqsızlıq, bu cür işgəncə yer kürəsində görülmür. Olubdur bəzən, bir dəfə, iki dəfə olubdur, barmağı yaralanır, amma partiya rəhbərini, eşitiniz mi Qurban bəy? Sizi bütün dünya Azərbaycanlara eşitir, siz davam edin. Partiya rəhbərini ayaqlar altına salıb, tapdalamaq, o həmən ölkəyə, həmən millətə təhqirdir. O tək bizi yox ha. O bütün milləti təhqirdir. Pisdir, yaxşıdır. Onun özünün proqraması var. Yəni Azərbaycan polisi bir mənalı olaraq müzakirə olunmur. Formalaşdırıblar. Bir cinayət qrupu mən dərdim bunlara haqq qazandırmaq qeyri-mümkündür. Ölkədə yaltaqlıq növbəsinə durdu. Elman bəy, mənim sualım yaddan çıxdı. Sualınız, üzr istəyirəm. Bir də təkrar edin lütfən. Mən hiss elədim ki, mənim sualımı siz eşitməmisiniz ya da yaddan çıxartmısınız. Dedim buyurun, ki, lütfən. Dedim ki, qanunsuz və şiddətli vəhşi hərəkətlərlə yanaşı polislər tərəfindən həm də bir avtobus polis verilən tapşırığı könüllü icra etmədiklərinə görə
öz rəisləri tərəfindən söylür və dümsüylənir. Bu da ekranda çəkib uşaqlar və jurnalistlər. Bir çox deməli polislər dəbilqəllərində ayaqlarını sürüyürlər. Bir çox polislər adamlara kömək eləyiblər. Əlini deyək ki, o murdaslığa batmaq istəməyiblər. Bu dəfə mənim şəxsən gördüyüm ən gözəl səhnə tablo budur. Azərbaycan polisinin böyük bir hissəsi öz xalqı ilə görünməz bir müqavilə bağladı həmin gün. Bir razılığa gəldilər. Biz də dəyməyəcəyik. Biz də toxunmayacağıq. Möhkəm olun, daha çox gəlin. Daha mütəşəkkil gəlin. Mən bunu gördüm. O polislərlə bağlı deyirəm sizin fikriniz, münasibətiniz. Qurban bəy, bütün hallarda bizim, mən tərifləmə olmasın, bizim millət dünyanın ən humanist millətlərindən biridir. Bunu heç vaxt inkar etmək olmaz. Bizə əsasən qəddar hakimiyyəti olur ki, onların Azərbaycana qan bağı olmur. Ona görə o kobud bir məsəl var. At özgənin, yəhər özgənin. Bu cür onda adamı istədiyi kimi edirlər, amma bu vətənin içindən çıxan, bu ölkəyə qanbaq olanlar qəddar olmur, adamın suallah var. Yadınıza salın 88-ci ilin hərəkatı, 88-89. Bütün məmurlar, polislər, millət necə bir-birinə mehriban edilər. Taksiyə minirdi, taksi səndən pul almazdı. Görmüşük bunların hamısını gözümüzdən. Yo, amma bu günləri... Elman bəy, siz yəni... Mən 90-cı ilin mayanına gəlmişəm, mən ondan sonrasını bilmirəm. Amma, baxın, YouTube-da da var. Əgər polisə kürt dilində əmir verirlərsə, deməli, o böyə buna pul veriblər. Məsəl üçün deyirəm, ha, bax, sən bilən deyim, Fransada belə bir legionlar var, Dayomni legion. Bax, bir məsəl üçün deyirəm, gəl ora get, yazdır özünü, sağlamsan, sənə kontrakt bağlayır, 1500-2000, göndərir səni Afrikaya falana, yerini dəyişir də, sən orada dəsən, legionlar, Dayomnisən, maaş alırsan. Kimi öldürürsən, kimi döyürsən, onların içində, legionlar ölkənin içində yox, xaricdə. Bugün Azərbaycanda legionlar var. Bu inkar olmaz. Əgər Azərbaycanlı qızını, qadınını, arvadını, uşağını, gəncini bu cür sürüyürlərsə, sizi inandırıram ki, əlimi Qurana basaram ki, o adamların bu Azərbaycana qanbağı yoxdur. Ona görə ölkə əldən gedir. Mütləq bu hakimiyyətin bir yolu var. Bu hakimiyyəti məcbur eləmək lazımdır ki, yeni hökumət təşkil olsun ya da getməlidir bunlar. Təşəkkürlər. Bunlar antidilidir. İkincisi qalan yerdə, baxın, ermənilər də bizim müqayisəmizə. Moskva, Kreml, həməsə istəyir ki, ermənilərdə hakimiyyətdə millətçi olsun. Azərbaycanda isə bir vətənsevər millətçi gəlsə, Kreml onun mənəsini ağlatmağa hazırdır. İmkan vermir, deyək ki, mənə lazımdır, kosmopolit, nə bilim, multikultural bir insan lazımdır. Öz millətinə zülüm verər. Bu günləri Azərbaycanda görən bu zülüm var da insanlara verdi. Bu, Moskvanın önündə onlara bir sədaqətli nümunəsidir onlara. İnanın mənə. Təşəkkürlə. Tural bəy, sizin münasibətiniz o həmin polisin məhz o hissəsinə və bizim partiya sədri olaraq sizin indi Pənəpərdə eyni sualı verəcəyəm. Yanaşma necə olmalıdır? Və bu sualı niyə verirəm? Üzr istəyirəm, Tural bəy. Bir, 2-3 il bundan qabaq əsən vətənlə diqqətlə qorağarsan nə baş verir? Ya biz siyasətlə məşğul olmalıyıq. Ya da çəkib getməliyik. Millət yazıqdır. 2-3 il bundan qabaq Facebookda belə bir status rast gəldim. Əgər Ramil Subov istifa verir xalqın tərəfindən keçsə, ona münasibət necə olmalıdır? Altından hamı. Onun anasını belə, dədəsini belə asmaq lazımdır, yandırmaq lazımdır və döşədilər. Mən də belə oxuyuram, baxıram. Çox maraqlıdır ki, o rəyləri yazanların arasında özünü siyasətçi sayan xeyli adam var idi. Buyurun, Tural bəy, söz sizdə. Bəy, bilirsiniz, burada biz polisi ayrı bir qüvvə kimi, yəni hazırki Azərbaycanda polisin özü ayrıca bir qüvvə deyil, nə mənada. Yəni biz dünən Pənah bəylə Xural TV-də də bunu müzakirə eləyəndə belə bir sual ortaya çıxdı ki, bu polisin davranışları fərqi yoxdur. Qəddarlığı və yaxud da layallığı, vəhşiliyi filan. Bu, özlərinin mi şəxsi təşəbbüsüdür? Yəni, Daxili İşlər Nazirinin və yaxud da onların rəhbərliyinin mi tapışırıqdır? Yoxsa siyasi
rəhbərliyin tapşırığı. Şəxsən mən o fikirdəyim ki, Azərbaycan polisi bugün qanunlarla yox, siyasi tapşırıqlarla idarə olunur. Yəni onlara eyni bölmə olub ki, mən məsəl üçün öz halımdan deyim, eyni bölmə olub ki, mən o bölməyə bir dəfə düşmüşəm. Çox böyük, belə deyək də, indi döyülmələrə, işgəncələrə məruz qalmışam. Yəni, indi o anlamda. Amma növbəti dəfə elə olub ki, yenə həmin bölməyə düşmüşük. Həmin insanlarla çox mülayim davranıblar. Hətta səhərə qədər biz o bölmələrdə qalmışıq. Yeməkdə dönər də alıblar, çay da gətiriblər. Yəni, o tapşırıq yoxdursa, əgər polisə ki, sən əz, işgəncə ver, döy. Bu tapşırıq yoxdursa, təbii ki, Azərbaycan polisi də, Azərbaycan vətəndaşı da, onlar da bizim içimizdə yaşayır. Yəni, orada insanların hamısını elə demək olmaz ki, bunlar qan içəndir filan. Amma qərar da gələndə, təbii ki, qərarı da icra edirlər, qərarı da artıqlamasını icra edirlər. Çünki indi o siz qeyd elədiyiniz o polisi döymək səhnəsi var ki, polisə rəisi bir şapalaq vurur ki, tez düş filan elə. Yəni, sonradan onları zaten o görüntüləri, o jurnalistlərin çəkdiklərini qoyurlar, özləri də analiz edirlər. Hansı polis yola verirdi, hansı polis ürəklə vururdu Dubinkanı, hansı polis orada belə deyək də, iş görməməyə, qəddarlıq eləməməyə çalışırdı. Onların hamısını bu və ya yarısını mükafatlandırırlar, yarısını cəzalandırırlar. Yəni, mən bu polisi ayrıca bir qüvvə kimi təqdim eləməyin tərəfdarı deyiləm. Niyə? Çünki polis sistemin tərkib hissəsidir. Polisə deyiləndə vur, əz, keç, vurur, əzir, keçir. Təbii ki, o istisnalar var. Yəni, polisin içində kifayət qədər normal insanlar var, amma böyük əksəriyyəti də ona tabi olur. Amma deyəndə ki, yox, layal yanaşın, onlar layal da yanaşırlar. Məsələn, elə piketlər olub ki, getmirsən Bakı şəhər icra hakimiyyətinin qarşısında heç nə deməyiblər. Yarım saat şüarı demirsən, getmirsən. Amma elə aksiyalar olub ki, heç evdən çıxmamışdan həbs eləyirlər və yaxud üç gün qabaqdan mən dəfələrlə həbs eləyiblər. Yəni, bu polisi mən ayırmağın tərəfdarı deyiləm. Amma təbiidir ki, yenə qeyd edirəm, necə ki, hər yerin pisi, yaxşısı filanı var, polisin də yaxşısı da var, pisi də var. İndi böyük əksəriyyət təbii ki, indi 21-ci əsrdə kimsə gedib polisə yazdırsa, yəni bugün, kimsə gedib polisə sənəd verirsə, orada işləməyə qəbul edirsə, deməli, bugünkü şərtləri də qəbul edir dolayısı ilə ki, sabah ona tapşırıq verəndə ki, o yaxşı adamı vur, o qadını həbs elə, filan elə, onları eləməyə razıdır ki, bunlara imza atır. Yəni, mənim mövqeyim bu hakimiyyəti hissələrə bölməmək. Çünki hakimiyyət bir başdan aşağıya doğru piramida şəklində idarə olunur. Burada hərənin özünün qərar vermə yetkisi yoxdur. Hətta mən sizə əmin edirəm ki, məsəl üçün deyək, indi Əli Kərimli təşkilatçı idi falan, onu qoyuram qırağa, ona münasibəti fərqlidir. Amma mən sizə əmin edirəm ki, məsəl üçün, orada belə deyək, Pənah Hüseynin müşahidəçi kimi və yaxud da miting meydanından tam kənarda həbs olunmağına baxmayaraq, onun belə idarəyə aparılması və yaxud da nə vaxt buraxılması siyasi qərardır. Yəni, polisin qərarı deyil, inzibati oradansa işlər görülmür. Yəni, bu baxımdan o qədər də yenə qeyd edirəm, polisi ayırmağın tərəfdarı deyiləm. Təşəkkürlər, Pənah bəy, buyurun. O polislərə müxalifətin bizim xalqı mövqeyiniz olmalıdır. Bilirsiniz, polis orqanlarında təxminən 100 minə yaxın insanımız işləyir, çalışır. Təşəkkür. Və bunlar sistemin hissəsi olmaqdan əlavə bu xalqın bir hissəsidir. Və bu xalqın problemlərinin mütləq əksəriyyəti polis üçün də var. Maaşın azlığı, ailə problemləri, uşaqlarını böyütmək, gələcəyə təminat qazanmaq, mənzil məsələsi. Bəliyyə, təhsil. Yəni, bütün bunlar əlbəttə ki, harada işləməsindən asılı olmayaraq mütləq əksəriyyət üçün, bir 10% deyək ki, biz kənara qoyaq, polis üçün, polisin də əksəriyyəti üçün bu var. Bir, ona görə də təbii ki, ölkədəki problemlər heç də polisin əhval-ruhiyyəsinə təsir eləməyə bilməz və mən qurban bəyənəsində nə demək istədiyini yaxşı başa düşürəm. Sadəcə özü belə ezop dilində danışır və dolayısıyla şeməyəni yaranır. Yəni, əlbəttə ki, polisin... Siz açın, siz açın, Pənah bəy, açın deyil. Əlbəttə ki, polisin əhval-ruhiyyəsi də o ölkənin üzləşdiyi problemlər, bu qeyri-müəyyənlik, müəyyən maddi və mənəvi problemlər özünü göstərir və göstərəcək. Bu bir. İkincisi, şübhəsiz ki, bütün orqanlarda olduğu kimi təhsil şəxsi xarakterinə yox, müəyyən mafiyoz, müəyyən qruplarla əlaqəsinə görə xüsusi bəslənmiş adamlar olur, qruplar olur, bəzilərinin özünün xarakterinə görə belə olur.
Ona görə də xüsusi qəddarlıq edən və tapşırıq yerinə yetinən ayrı-ayrı qruplar var. Onların maaşdan əlavə də gəlirləri var, onlara xüsusi imtiyazlar da yaradır və s. Bunları bax o ümumi demək ayırmaq lazımdır. Ümumi o cümlədən polisin içərisində. Mən şəxsən də burada deyəcəm yəqin ki, dinləyicilərin də bir çoxunun bəlkə də xoşuna gəlməyəcək. Mən şəxsən qanun əmrlərə tabi olan yerinə yetirən polis tərəfdarıyım. Bax, mən sizə səmimi deyim. Məncə, polis qanuni əmrləri yerinə yetirməlidir. Bir, ikincisi, maksimum komandirin əmrini yerinə yetirməlidir. Bax, qanuni əmr sözünü mən işlədirəm. Yoxsa hər bir polis başlasa əmr müzakirə etməyə, amma artıq tamamilə açıq-aşkar qanunsuz olan, qeyri-insanı olan, qəddar olan cinayətkar xarakterli əlbəttə göstəriciləri yerinə yetirməməlidir polis. Bu barədə də mübahisə ola bilməz. Yəni, biz danışırıq burada. İndi mən bilirəm Qurban Məmmədov nə demək istəyir. Əlbəttə ki, ölkədəki bu son bir neçə ildə baş verən dəyişiklik, əlbəttə ki, bu yeni texnologiyalar, o cümlədən şəbəkələr, o cümlədən bu internet televiziyalarında gedən təbliğat təsisi ötüşmür, polisiyada da təsisi ötüşmür. Bunlar var hamısı. Bunlar Azərbaycanın... Amma mən nə istəyərdim? Bax, səmimi deyirəm bu dinləyicilər. İndi biz o tendensiyanı gücləndirməli, yoxsa başlayıb kütləvi surətdə polis asaq kəzək öldürək, güllələk deməliyik? Daim tənqid edirsiniz, amma Pənah Hüseynin son dövrdə irəli sürdüyü tezislərə diqqət eləsəz, yəni təkcə mənim yox, amma mən də irəli sürürəm ki, istər iqtidarda, istər müxalifətdə olmasına və hətta fəal siyasi fəaliyyətdə məşğul olmasından asılı olmayaraq, bütün milli demokratik vətənpərvər qüvvələrin birliyinə nail olmaq lazımdır ki, bu vəziyyət dəyişək. Başqaca çətin olacaqdır. Yəni mənim son dövrdə... Nətay, biz sizinlə birləşə bilərik ki, siz gedirsiniz hökumətlə, islahatla Allaha danışırsınız, biz də burada hökuməti yıxmaq istəyirdiniz, o danışır. Diqqət eləmədim, diqqət elə. Bütün milli vətənpərvər və demokratik qüvvələri. Mən vətənpərvər deyiləm, mən demokratik deyiləm. Yəni, mənim başa... Sən nəyin başasını edirsən? Mən diqqət elə deyirəm ki, sabahları, məsələn, polis xalqın haqlı tələbi ilə qoşulubunu müdafiə edəcəksə, sən bu polisi cəzalandırmalısan? Yox. Sabah Yeni Azərbaycan Partiyasının hətta rəhbərliyindəki olmamasına asılı olmayaraq, onun üzvləri kütlə-kütlə keçsə bu demokratik tələflər cərgəsinə, deyərsən, yox, gəlməyin, siz yatçısınız. Məsələn, bugün hətta o Milli Məclisdən bir 20-30 deputat bir bəyanat versə ki, bu vəziyyətə artıq dözmək mümkün deyil, vəziyyət dəyişməlidir, hakimiyyət getməlidir və yaxud bu hakimiyyət reformu eləyəcək, deyərsiniz, yox, siz bu indiki Milli Məclisdəsiniz, bunu deməyin. Mənim demək istədiyim budur ki, biz bunu axı görmüşük, bu təcrübəni biz keçmişik. O mənada deyirəm ki, o sizin dediyiniz o tendensiya əslində hal-hazırda, cəmiyyətdə, iqtidarda, müxalifətdə, hətta siyasət çıxmasından asılmayaraq, bu qüvvələrin müdəşməsinə doğru aparan tendensiyadır. O dəyişiklik də, o bəzi polisləri misal gətirirsə, onlarda baş verən dəyişiklik də onun əlamətlərindən biridir. Hərə öz yerində, hərə öz səviyyəsində yoxsa bunu aparır. Və mən bir məsələyə diqqət yetirmək istəyirəm. Nə oldu, yenə kiminsə Skype-ında əlavə proqram var, nəsə o da açıqdır, əlavə səs gəlir ifirə. Təbliğatın əksisada məhəli gəlir ki, həqiqətən. Təbliğatın, bilirsiniz, əlbəttə ki, bir abstraksiyası var da, bəzən qabardırsan bir istiqamət. Amma məsələn, mən hörmətli Elman bəyə qulaq astım. Əlbəttə ki, azıbacımda vəziyyət bir əyəçan deyil. Amma burada maaşlar 15 centdir. Elə şey yoxdur. Adamlar uğurlanır, günlərlə itir. Bilirsiniz, elə şeyləri, onsuz da vəziyyət yaxşı deyil. Yəni, xüsusi, bax, mən nəyə demək istəyirəm xaricdən, xüsusən bura baxanlara. Xüsusi olaraq bu vəziyyətin güya daha qabarıq mənzərəsinin yaradılması üçün heç əlavə necə deyərlər, xüsusi məsələlər tapmağa ehtiyac yoxdur. Vəziyyət onsuz da pisdir, yaxşı deyil, gözdən deyil və insanlar da bunu bilir. Amma həqiqətə uyğun olmayan məsələlər səslənəndə. Onda, necə deyərlər, situasiya bir qədər bəzilərinə də bəhanə verilir. Bu insanlar da bəzən bu aparılan təbliğatın effektivliyini şübhə altına alır. O baxımdan mən çox istəyərdim ki, bu məsələləri müzakirə edərkən və təhlillər apararkən elə doğru düzgün nə varsa, onsuz da təşkil edilən məncə o kafidir, kifayətdir xalqın bu vəziyyəti dəyişdirmək əzminin ortaya qoyması üçün də, vətəndaşın da fərdin də kifayətdir. Bu istiqamətdə demək, danışmaq. Belə olmasın ki, məsələn burada bir xeyli insanımız xaricə gedib, amma bir xeyli insanımız da daxildədir və güya bunların ya bunlar demək insan deyil burada dözüb yaşayırlar və yaxud bunlar Qurban bəy deyir, hamısının əli iqtidarın cibindədir, ya ona görə. Hamısının yox, çoxunun.
Yox, yəni burada mən insanların küçələri nəzərdə tuturam. Yəni o çoxu ilə də fikirlərini bu ayrı bir mövzudur, diskussiya edərik. Bu cür vəziyyəti qələmə vermək. Həm bir tərəfdən buradakı insanları Elman bəy gördüm. Və buradakı siyasi müxalifəti, mən bunu Elman bəyə aid eləmirəm, mən hörmətli Qurban bəyə buna aid eləm ki, buradakı müxalifəti qaralamaq və buradakı müxalifət liderlərinin haqqında şəkkaklıq yaratmaq cəmiyyətdə, etimadsızlıq yaratmaq, etibarsızlıq yaratmaq, şübhə yaratmaq, bu əslində elə bu iqtidara mənim fikrimcə kömək eləmək və onun işinə yardım göstərməklə eyni üst üstə düşən məsələdir. İndi bunu qəbul edirsiniz, eləmək istəyirəm, fark mənim fikrimcə, mənim qənaətimcə. Mənim təhlilimcə bundan ibarətdir. O baxımdan da bu məsələyə gəlin biz, mənim fikrimcədir, yekun vuralım, mən yekun vuram. Bir, deməli, əlbəttə ki, masşıtabına görə ümumən polis zorakılığı 19 oktyabrda adını çəkdiyi burada aparıcının dediyi 2003 və 2005-dən müqayisə oluna bilməz. Lakin Əli Kərimliyə, Tofiq Əqulluya və bir sıra ünvanlı olduğu məlum görünən olan insanlara qarşı aşırı demək o zorakılığın, qanunsuz zorakılığın işgəncələrin tətbiq olunması göstərir ki, mahiyyətcə dəyişiklik baş verir. O dərəcədə baş verir. Sabahları heç bir qarantiya yoxdur ki, elə 2005 və 2003-də olduğu kimi demək repressiyanın və zorakılığın güc tətbiqi ilə biz üzləşməyək. Buna da qarantiya yoxdur. Bu bir. İkincisi, mən hesab edirəm ki, bu məsələdə əsas biz diqqəti əvvəlki illərə yox, konkret hadisəyə, konkret zamana yönəltməliyik. Bütün diqqət ona yönəlməlidir ki, bunun günahkarları, bunun üçün məsuliyyət daşıyanlar cəzalanmalıdır. Hə, müxalifət özü oturub ciddi bir şəkildə bu hadisəni təhlil eləməlidir, nəticələr çıxartmalıdır. Nə qədər adam gəlmişdi, niyə o qədər adam gəlmişdi, bu insanların qətiyyətinin dozası nə qədər idi, nə üçün belə oldu.